Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Polis rəisləri arasında kütləvi dava. Biri kamaya düşdü. Azərforum xəbər verir ki, Yakutiyada polis gününün qeyd olunması zamanı yerli polis idarəsinin rəhbərləri arasında kütləvi dava olub. Dava nəticəsində polis idarəsinin rəisi vəzifəsini icra edən şəxs kamaya düşüb. Rusiya Telegram kanallarına istinadla bildirir ki, dünən Rusiya Daxili İşlər İdarəsinin Lenski rayonundakı əməkdaşları bütün gecəni Elenaya kafesində keçiriblər. Səhər isə idarə rəisləri arasında dava başlayıb. Əvvəlcə yerli OEBİPK-nın 30 yaşlı rəhbəri, Kapitan Sevriyugun maddi texniki təminat rəisi ilə, sonra isə polis idarəsinin rəisi vəzifəsini icra edən 40 yaşlı Polkovnik Leytenant Natociyevlə dalaşıb. Nəticədə Natociyev üzündən bir neçə zərbə alıb. Natociyev hazırda kama vəziyyətindədir.